Ben uşağıma belki Dede Yonas Mən el işlərə qoyursan Allahım Deyirdim da biləsə bu hava Sarı nuşabə, zəmzəm, qədimi bir daha mamampəz qəza istəyir. Gidək da biləcə mamampəz qəza mərif edin. Onun tərifini çox-çox eşitmişdik. Bugündən fürsət elədik, gəlaq bura. Mən mütəvəccüh olduq ki, buranın qəzaların zəhmətin əlanın maması çəkir. Bu da bəlavə kebablar, ənvay xuruşları da vardı ki, bugündən biləmizə, nə hazırlayıb biləmizə, qorma səbzə hazırlayıb biləmizə və Təbrizin yör kökü xuruşu. آپیمان بو معمول چت زمزدی مخصوص کوبی دمزدی مخصوص تو دمزدی برا چت جوابی چت بانونا معرف تمامی قزاların همسون چتنن بیریلا اینده فیچرم بیام ساعتی چی بردی 100 دانا پیک چیت جل الیبدی چوخ چوخ معرفتی بو منطقه Kadri aşbazxana kollan xanımdır ki, bahis olub valqan qazalan dadı duzu çox qəşək olsun. Tüzələrimiz pişəndən sonra biz seridə kəriyə məhəlləyi vırdıq qulara, gələr üstündən. Bu çətəsi. Bu da qiymədi. Bu da qorma səbzi. Su pezzodu. Cəfəri tazədir. Bu zərəşkidir. Şu mən gördüm, vaqan qəzaların keyfiyyəti çox yaxşıdır. Əl məvad əvvəliyə ki istifadə edirsən. Apeyman düyləmiz 100% İranıdır. Ətlərimiz isti-isti gələr, güzələrimiz də indi çox qabaq. Mərinə edirlər, sonrası edirlər. Lapi içlərin birinin əlindən almışam. Bu pəşə bəstə bəndilərdir, bayınki qəşərdir. Dilə hələ bundan da beytər eləyəcəklər. Bazar məntəqəsində olanların nisbət və qiymət o bəstəbəndiyi ki, varlarıdır. Vaqən beytər pişinadır ki, birun bəy halətdə sifariş verir. Kətbanı da irsal və məhdudədir, rayqandır. Məli gördüyünüz kimi təkləri ki, vardır. Kullə Təbrizə də irsallığa vardır. Burada hər gün həm zəfranlı supları vardır, həm xama supları vardır. Qəzanın kənarında deyə biraz zeytun pərvəri də turşu və zeytunun məmuli ilə salat da sifariş verəz. Əli, buranın adresi şəkirli olur da, düzdür. Apeyman, bizim restoranın dəqiq adresi. İntihai darayı dovum, fələki, şəkilli, restoranı kədbanı. Hər kimdən də soruşsak burada deyə. Çox mərifdir. Bunlar iki mərif elədik, bəxşiyəz bunların qəzələdir. Qabaqda cinə burdan çox eşitəcəksiniz.